vaxtınız xeyir, Realdasınız. Qlobal Forum Şuşada işini davam etdirir. Artıq səhər saatlarından başlayan Qlobal Forumda ikinci panel sesiyaları başlayıb və yanımda yerli media nümayəndəsi Azər Xəlilov var. Azad Azərbaycan Televiziyasının rəhbəri, o da panel iclaslardan birində çıxış edirdi, spiker idi və onun da fikirlərini almaq istəyirəm. Azər müəllim, xoş gördük sizi mədəniyyət paytaxtımız Şuşada. Azər müəllim, biz bilirik ki, Şuşada keçirilən bu Qlobal Media Forum həqiqətən də Azərbaycan mediası üçün, ümumiyyətlə Azərbaycan mediasının dünya mediasına inteqrasiyası üçün kifayət qədər vacib amildir və cənab prezident də dünən çıxışlarında çox vacib məqamlara da toxundu. Eyni zamanda səhər saatlarında da prezidentin köməkçisi Hikmət Hacıyev də çıxış etdi və Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılmasında bu yalan təbliğat və fake newslarla mübarizə istiqamətində də bir sıra vacib məqamlara toxundu və siz də spiker kimi çıxış edirdiniz. Mən sizin toxunduğunuz vacib mövzular haqqında soruşmaq istəyirəm. Biz yalan xəbərlərlə, fake newslarla necə mübarizə aparmalıyıq və sizin çıxış etdiyiniz panel iclasında televiziyanın qismən sosial mediaya uduzduğu da vurgulandı. Bax, elə bu məqamlara diqqət çəkməyinizi istəyirəm. Buyurun. Televiziya sosial mediaya uduzmur. Sadəcə olaraq sosial media bizim həyatımızın qaçılmaz yeniliyidir. Bugün sosial mediadır, sabah başqa bir şey ola bilər. Çünki texnologiyalar inkişaf edir, durmadan inkişaf edir və həmişə də inkişaf edib. 60 il bundan öncə televiziya işçiləri kompüterdən istifadə etmirdilər. Yazı idi, makina idi və s. İndi kompüterdən istifadə edirlər və hətta tablet və telefonlardan, smartfonlardan, planşetlərdən və s. Yəni, bu heç də təəccüblü bir şey deyil. Sadəcə olaraq televiziyanın uduzmamasından danışanda biz ənənəvi mediyadan danışmışdıq. Yəni, ənənəvi mediyaya televiziya da daxildir. Ancaq mən televiziyanı ənənəvi mediyanın, o klasik ənənəvi mediyanın bir aparıcı elementi kimi səciyyələndirməzdim. Çünki televiziya texnika ilə, texnologiya ilə bağlı olduğuna görə və qismən radio, mən düşünürəm ki, texnika və texnologiya durmadan daim inkişafda olduğu üçün bu iki sahə, yəni yayımçılığın iki sahəsi, qazet də yayımçılıqdır öz aramızda. Ancaq belə deyək, dalğa, siqnallar vasitəsilə yayımçılığın iki vasitəsi olan radio və televiziyada klasik ənənəvi mediyadan fərqlidir. Və texnologiyalar, texnika inkişaf elədiyinə görə bu iki sahədə mütləq inkişaf eləməlidir və eləyəcək, istər-istəməz, qaçılmazdır. Sadəcə olaraq, hər şey templərdən asılıdır. Söhbət temp və surətdən gedir. Biz televiziya və radioçular geri qala bilərik, gecikə bilərik və geri qalanda boşluq, yaranan boşluq dola bilər digər media və yeni media vasitələri tərəfindən dola bilər. Ancaq buna da yol verməmək üçün nə etmək lazımdır məsələsi müzakirə olundu. Bizim paneldə, diskusiyada və mənim o cümlədən təklif edildiyim bir üsullar, metodlar, yəni metodlar, üsullar bu mənim icad elədiyim bir şey deyil. Bu sadəcə olaraq zamanın tələbidir. Zamanın tələbi hər bir kəsimin təcrübəsindən irəli gələn odur ki, geridə qalmamaq üçün və gecikməmək üçün, ləngiməmək üçün hər an irəlidə ki mövqələri saxlamaq üçün televiziya yeni texnologiyaları, texnologiyalar sayəsində innovasiyaları cəld şəkildə gecikmədən əxz eləməlidir. Və yeni medianın, texnologiyaların imkanlarından və instrumentlərindən istifadə eləməlidir. Misal üçün, platformalar. Bu dəqiqə ən çox yayım, belə deyək, sosial mediyada yayım üsulu olan instrumentlər platformalardır. Misal üçün, Instagram, TikTok, Telegram və s. Deməli, televiziyada, klasik televiziyada bu platformalara inteqrasiya olunmalıdır. Və yaxud da ki, daha dəqiq desək, bu platformaları öz yayımına inteqrasiya edilməlidir. Yayım üsuluna, texnikasına, texnologiyasına
inteqrasiya edilir. Yəni bir növ televiziya insanların telefonuna köçməlidir ki, daha optimal variant alınsın. Telefonuna, tabletinə, sabah indi brasletdə gəzirəcəklər, o deməli avadanlığa, cihazlara. Yəni və elə də elədir də. Əslində həqiqətən də sizin də qeyd etdiyiniz kimi elədir, amma yenə də düşünürlər ki, misal üçün küçədə yanğın var, hansısa vətəndaş onu çəkir, paylaşır, o televiziyadan daha önə keçir. Yəni yenə də televiziyanın məğlub olduğu düşüncəsi aktualdır. Bilirsiniz, bu artıq başqa məsələdir. Biz bu istiqamətdə indi söhbətə davam eləsək, biz tamam başqa məsələlərə gedib çıxmalı olacaq. Bu da qaçılmaz. Nəyə görə? Söhbət nədəndir? Bu kimsə nəsə artıq götürdü və hardasa çəkib. Bu qaçılmazdır. Bu qaçılmazdır və bu vaxtı ilə dedikodu klassifikasiyasına aid olan sahəyə aid olan bir informasiyadır. Yəni bu yoxlanılmamış, hər kəsin öz gözü və öz baxışı, öz yanaşma tərzi əsasında formalaşan bir informasiya paketidir, verir. Bunu bu cür yanaşma və bu cür üslubda formalaşan ya informasiya paketini geniş kütləyə yayımlamaq olar yoxsa yox? Bax, burada artıq o dediyim ciddi məsələlər ortaya çıxa bilər. Hansı məsələlərdir? Bu hallar üçün rəsmi, yaxud da ki, professional, belə deyək, professional media qurumu məsuliyyət daşıyır ilk növbədə. Çünki professional jurnalistlər, professional mediaçılar və bu professionalizmin də özünün etik qaydaları var, yayım siyasəti var və s. Ancaq ayrıca bir fərd hansı ki, nəyəsə götürüb, hansı yanğını və yaxud da ki, başqa bir hadisəni lentə alıb deyirlər də, lentə alıb, fotosunu çəkib və yaxud da ki, sadəcə olaraq yazıb bu barədə sosial şəbəkədə öz dediyinə, yaydığına, gördüyünə və gördüyünü yayımladığına görə heç bir məsuliyyət daşımır jurnalist kimi. Yəni, o informasiyanın verilməsinə məsuliyyət daşımır. O vaxta qədər ki, o informasiya geçsin kiminsə mövcud qanunlar çərçivəsində şəxsi həyatına və yaxud da ki, digər məqamlara, dövlət sirri məsələlərinə və s. toxunmasın. Yəni, həssas məsələ toxunmasın. Azər müəllim, bəs bugün siz özünüz informasiyanı haradan əldə edirsiniz? Jurnalistlər informasiyanı hər yerdən əldə etməlidirlər. Dedikodu da informasiya. Mən dedikodudan danışdım. Vaxtı ilə dedikodu idi. İndi həmin dedikodu üçün, vaxtı ilə platformalar nə idi dedikodu üçün? Nə idi? O besedkalar deyilər indi. O söhbətgahlar. Nə bilim, blokların qabağındakı o nənələrin oturduğu o skamiyakalar, oturacaqlar və s. Bizim təcrübəmizdə var axı, biz bəzən o xəbərləri də peşəkar xəbərə çeviririk. Yəni, eşitdiyimiz şayədən xəbər hazırlayırıq. Yox, indi mən deyirəm, indi sadəcə olaraq bu medialar, yeni media, platforma, legitim və açıq, publika üçün, public üçün açıq bir platforma yaradır və həmin o dedikodular gəlib köçüb bura. Və oradakı o, biz deyirik sosial media. Sosial mediada cərayən edən xəbərlər və informasiyanın hansının dürüst, yaxud da ki, fake olması artıq media qurumlarının işidir. Siz deyirsiniz ki, xəbərə çevirirlər. Bəli, xəbərə çevirirlər. Hər hansı mən onu görürüm. Jurnalist bütün mövzular, bütün informasiyalardan istifadə etməlidir. Bu fake xəbər olsun, yaxud da ki, bu dedikodu olsun və s. və s. Sadəcə onu filtrdən keçirmək lazımdır. Əgər orada xəbər tutumlu nəsə görürsə, artıq öz peşəsinin qaydalarına uyğun olaraq, peşənin prinsipləri var da, onlara uyğun olaraq yoxlamalıdır. Özü yoxlamalıdır. Onu da bilirsiniz neçə, hansı qaydası var. Üç, ən azı üç, özü də üç, bir, beş də ola bilər, üç də ola bilər. Bir-birindən asılı olmayan mənbələr olmalıdır. Bir-birindən asılı olmayan. Bu hansı bir qrupa daxil olan üç mənbə ola bilər. Onların hamısı bir-birindən bilirsiniz indi nətərdir. Bir-birindən copy-paste edirlər. O yox. Yəni bir-birindən asılı olmayan nə maliyyə, nə yayım siyasəti, nə editorial siyasət bu məqamlarla bağlı olmayan üç mənbədən yoxlamalıdır. Bu bir üsul, ondan sonra bu rəsmi mənbələrdən yoxlamalıdır. Baxır, o hadisəyə nə aiddir, o hadisə nə haqqdadır. Oradakı o obyektlər
nöqteyi nəzərdən, onların tərəflərini, onların tərəfindən gələn məlumatları yoxlamalıdır, ondan sonra verə bilər. Bu artıq peşəkar jurnalistikanın qaydalarıdır. Azər müəllim, sualım bundan ibarətdir ki... Xəbər yaratma texnologiyasıdır. Yəni, əgər hər hansı bir, siz dediyiniz kimi, dedikodu varsa, ondan xəbər yaratma, xəbər istehsal texnologiyasına uyğun olaraq emal ediləndən sonra, əgər təsdiq olunursa və editorial qaydada möhürlənirsə, təsdiq olunursa, siz onu artıq xəbərə çevirmiş olursunuz, olur xəbər. Azər müəllim, qəzet oxuyursunuz? Qəzet, doğrusu, baxır hansı qəzetdə. Yəni, anladığım qədər ilə o qədər də aktual deyil həyatınızda. Niyə soruşuram bunu? Misal üçün, hazırda plenar iclaslarda səslənilən fikirlərdən və aparılan sorğulardan bu sualı ünvanlamaq fikrinə gəldim. Misal üçün, qəzet də bizim vaxtı ilə informasiya aldığımız bir mənbəydi. Hazırda aktual deyil, öz gündəmdə deyil. Ola bilərmi ki, televiziyada bugünkü qəzetin aqibətini yaşasın? Ola bilər, əgər qəzet kimi ləng olsa. Misal üçün, mən əgər səhər yuxudan duranda artıq televizoru əgər qoşan kimi, qoşduğum kimi, qəzet də mənim o necə deyir, hansı bir üsulla artıq mənim yanımda olsa, mən qəzet də oxuyarım, niyə də oxumayım. Ancaq qəzeti oxumaq üçün mən gələk qəzeti gedim alım, düzdür. Yaxud da ki, abunə yazılıramsa, o qəzeti səhər tezdən saat 7-8-də gəlməyəcək qapıya, düzdür. 7-8-də gəlir qəzet, bilmirəm. Biraz gec gələcək. Artıq... Və yaxud da gecədən çap olunan qəzet artıq günümüz reallığımızda dəyişib, gecə boyda ola bilər xəbərlər çıxsın, o xəbərləri biz artıq itiririk. İndividual user istifadəçi, mən individual user-im istifadəçi, mənə o qəzet informasiya toplusunda, formatında olan qəzet səhər saat 7-8-9-da gəlməyəcək, gec gələcək. Onu çatdıran adamların və o zəncirin belə deyək, o iş texnologiyası üzündən. Ancaq mən səhər istənilən vaxtda, səhərmi, süb tezəmmi, internetə daxil olsam, mən dərhal onu xəbəri əldə edəyim. Azər müəllim, internet dediniz, televiziya demədiniz. Televiziya, əgər mən xəbəri informasiya, əgər xəbər informasiyadır, daha doğrusu, əgər mən xəbərlə maraqlanıram, sonra televiziyanı açaram. Bilirsiniz? Ancaq, bəli, internet, niyə görə internet? Çünki televiziya da internetdədir. Misal üçün, mən müəyyən telekanalları internetdən də baxıram. Niyə görə? Çünki eyni bir mənbədir də. Laptop. Biri var ki, sən həm televizora baxasın, sonra gəl interneti açasan, xəbər lentlərinə baxasan. Ancaq əgər bir konkret bir mənbə seçilirsə, informasiya mənbəyə, sən onu həmişə yoxlaya bilərsən. Yəni, nə idi məsələn? Əgər qəzet, gəlin fərz eləyək, onlayn sürətində özünü çatdıra bilsə səhər qəzetləri, misal üçün ki, yaxud ki, axşam qəzetləri olsun. Əgər çatdıra bilsələr, əlbəttə ki, oxunarlar. Bir şey isə danışım, Londonda qəzetlər oxunur. Niyə? Amerikada da oxunur. Amerikada da oxunur. Niyə? Birinci, bu ənənədir. Ənənə, bu ənənədir. İkinci, ilk növbədə ənənədir. İkinci, siz səhər çıxanda metroya daxil olanda artıq metronun qarşısında qəzetlər bəziləri, hamısı yox, bəziləri pulsuz qoyulub orada verilir. Bəziləri. Ancaq metronun qabağında artıq siz qəzeti götürə bilərsiniz. Və axşam işə gedəndə, haradasa saat 5-də onlar vaxtıdır, yenə də metro stansiyalarının qabağında qəzetlər var. Yəni, faktiki onlar onlayn üsulunda işləyirlər, onlayn rejimdə. Biliriz? Yəni, çatdırma nöqtəyi nəzərdən onlayn vasitələri necə gəldişləyirsə, onlar da o cür gəldişləyirlər. Yəni, sadəcə olaraq informasiyanın öyrənilməsində mən gecikməyə məruz qalmıram. Ona görə də qəzet oxunur. Yəni, bu məqamlar var. Ancaq qəzetlər ənənəvi vasitələri götürsə, mediyanı götürsə, həlbəttə ki, qəzetlər Azərbaycanı götürsə, Azərbaycan və ümumiyyətlə keçmiş əsəri məkanında qəzetlər oxunmur. Televiziyalar isə, sizə deyim, mən müəyyən bir araşdırma apardım. Deməli, son 20 il ərzində televiziyaların baxımlığı get-gedə artır. Sürətlə olmasa da, ancaq sabit şəkildə artmaqdadır televiziyalar. Bu da ona görədir ki, sizə dediyim əvvəlki məsələ, televiziya və radio texnika ilə sıx bağlı olduğuna görə, yayım avadanlığı texnologiyalara bağlı olduğuna görə, texnologiyalar
inkişaf ettikçe, innovasiyalar yarandıkça televizyalar da ister istemez o innovasiyaları əhz edirlər. Sadece olarak indi əsas məsələ odur ki, o innovasiyalar ki, hansılar ki, mən dairəm, texnikada və texnologiyada baş verir, televiziya və yayımçılıq sahəsində ləngimədən tədbiq edilsin. O tədbiq edilsə, televiziyanın, mən düşünmürəm ki, bugün fərz elədiyi kimi sonu olacaq. Azir müəllim, son sualım bundan ibarətdir ki, bu tək sosial şəbəkələrə aid deyil, ona görə bu sualı ünvanlayıram. Televiziyalarda yalan xəbərlə, bu fake newslar ki var, biz bunu panel iclaslarda da müzakirəsinə şahidlik etdik. Bununla necə mübarizə aparaq? Tək sosial şəbəkələrdəki yalan xəbərlərlə yox, televiziyada qeyri-peşəkar jurnalistlərin fərqli güclərə, lobbilərə xidmət edərək yaydığı yalan xəbərlərlə necə mübarizə aparaq? Çox aslında söhbət nədən gedirsə, mən sizə gəl televiziyadan danışırsınız. Televiziya olmasın, ümumiyyətlə. Ancaq konkret olaraq televiziyadan söhbət gedirsə, görüntüdə görünür söhbət nədən, kimdən gedir də. Misal üçün, hədəfdə kimdir, yaxud da ki, nədir, düzdür. Və onun mövqeyi, fake nədir? Sadəcə olaraq onun mövqeyi verilmir. Yaxud da ki, həmin obyektin digər tərəfindən işıqlandırma aparılmır. Məsəl üçün deyək də, məcazımın. Sadəcə olaraq işıqlandırılmayan, bəli, İşıqlandırılmayan tərəf işıqlandırılmalıdır. Onda bəlli olacaq bu xəbər fake-dir yoxsa yox. Bu üsullardan biridir. Ancaq fake-ə qarşı, fake xəbərlərə qarşı, informasiyaya qarşı necə mübarizə aparmaq lazımdır? Ancaq hər bir media orqanın özünün editorial siyasətində deməli, təcəssüm edilib. Orada var. Yəni, hər bir orqan, media subyekti özünün yayım və yaxud da ki, iş siyasətinə uyğun olaraq məlumatların yoxlanılması, onların deyək ki, dürüstlüyü, obyektivliyi və s. və digər məqamları üzə çıxarmaq üçün müəyyən instrumentlərə və alət, iş alətlərini deyək də, onlara müraciət edir, onlardan istifadə etməklə xəbərin və yaxud da ki, informasiyanın fake olmadığını üzə çıxara bilər. Orada mən düşünmürəm ki, çox ciddi məsələ var. Düzdür, indi bir böyük bir belə deyək, challenge var. Süni intellekt. Süni intellektin yaratdığı məqamlar, məhsullar, audiovizual məhsullar. Onları ayırd eləmək biraz çətinləşəcək. Bunun üçün də həmin audiovizual fake-ləri üzə çıxarmaq üçün qadir olan və kifayət qədər təhsil səviyyəsinə malik olan texniki və texnoloji kadrlar lazımdır. Bu əldə edilsə, bu da olar. Ancaq əldə edilməsə, onda süni intellekt kifayət qədər qorxulu və təhlükəli, yəni fake yaratma nöqtəyi nəzərdən təhlükəli bir fenomendir. Çox sağ olun. Təşəkkür edirəm Azər müəllim dəyərli şərhiniz üçün. Çox sağ olun. Maraqlı müsahibə üçün var olun. Təşəkkür edirəm. Qeyd edim ki, bizim həm söhbətimiz Azad Azərbaycan televiziyasının rəhbəri Azər Xəlilov idi və biz onunla birlikdə Şuşa Qlobal Media Forumda baş verən prosesləri müzakirə etdik. Burada müzakirə olunan aktual mövzulara toxunduq. Təbii ki, bizim mütəmadi olaraq forumdan canlı yayımlarımız olacaq. Realda qalın.